Hər vaxtınız xeyir. Bu gün sizlərə 5-ci sinif KSK 3-ün izahını verəcəyəm. Gəlin mətnimizi oxuyaq. Deməli, bir gün iki mələk göylərdən inərək insanları daha yaxşı tanımaq istəyir. Qonaq gəldikləri ilk evin sahibi varlı olsa da onları könülsüz qəbul edir, soyuq zirzəmədə keçəlmək üçün yer verir. Aç su yatmağa hazırlayarkən yaşca böyük olan mələk zirzəmənin divarına təsadüfən gördüyü dəliyi Su mara başlayır, kitimə ailə bunə acırtdır. Ertəsi gün mələklər gecələmək üçün birkaç sülə ilə evinə gəlirlər, ev yəyəsi. Onları hörmətlə qarşılayır, evin ən rahat ə, otağını onlara verir, sahibəsi isə bütün ailənin gözdikdiyi inəyin südündən şirbişir. Yeməkdən sonra ham yatır, səhər duranda görürlər ki, ailənin yeganə gərilməməyi olan inək ölüb. Azazlı mələk başa düşür ki, bunu böyük mələkdir. Yəni bu böyük mələkdir. Ona görə də qəzəblənib onu ədalətsizlikdə günahlandırır. Yaşlı mələk deyir: "Sən çox şey bilmirsən. İlk dəfə keçəldiyimiz evdə zirzəminin divarında bir küp qızıl gizlədilib. Mən divarı suvadım ki, ev sahibi onu da tapıb bir az da harınılaşmasın. Dünən isə Əzrail qasbalarının sahibini öldürməyə gəlmişdi. Sahibəsini öldürməyə gəlmişdi. Mən ondan xahiş etdim ki, qadın əvəzinə inəyi öldürsün." İndi görürsən ki, mətnə tanımaq olar. Demə, uşaqlar mən burada sizin üçün. Başla. Deməli, indi görürsən ki, <laughs> qonaq birinci gün qızıldı, ikinci günmiz. Xeyr, yəni, nə əlaqə. E, qonşu 2 inəkli istəsə də, qonşunu 2 nətlik istəsə də özünü e, özün 1 inəkli olasan xeyir. E, həyatda hər şey İçində hər şey göründüyü kimi deyil. Bəli, cavab burda. Həyatda hər şey içində göründüyü kimi deyil. Gördünüz ki, burda əslində başqa cür görünürdü, amma tamamilə fərqli idi. İkinci suala baxırıq. Mətndə hansı suala cavab yoxdur? Kiçik mələk nəyə qəsdəblənirdi? Artıq elə bilirdi ki, böyük mələyin işitdiyi hər şey. Mələklər də məktəbə yen enmişdilər insanları tanımağı üçün. Varlı ev sahibi mələkləri necə qarşılayır? Biz qarşılayırıq. Siz zəmində qızıl küpünü gizlətmişdiniz. Amma bu gizlədirdiyin e, məlumat verilmir. Pilikin gizlətmişdi, düzdürmü? Sadəcə yaşlı mələk onun e, zəmində olan qızıl küpünü gizlədildiyini gördü və onun suvadı. Hansə təlaş hüquq məzmununa uyğun deyil? Aid deyək, asıb mərd olar, dövlətin dili uzun olar, əli qısa, qorxan gözə çöp düşər, yaxşılıq elə ki, başına gəlsin. Uşağa yaxşılıq elə başına gəlsin, bu, bu uyğundur. Çünki görürsüz ki, səs. Yaxşılıq elədi, axırda ölümdən qurtardı, asıb mərd olar, bəli. Dövlətin dili uzun olar, varlıqdan söhbət getdi. Amma qorxan gözə çöp düşər burda əlaqəsi yoxdur ki, qorxan ə düzəltmədir. Uşağa ver, verir qrammatikdir, düzdür? Sonra deyir qrammatikdir. Uşağa gəlirdə deyirsiz ki, gəlirdə əslində qrammatikdir. Çünki ailənin yeganə gəlir mənbi, yəni gəldən gəlir yox. Burada artıq pul mənasında olduğu üçün kök götürülür. Amma istəyirdə istə sözün kökü, istədən istək yaranıb, istək ir qrammatikdir. Burada y leksi şəkildir. İstək mənasında. Aydındı mı? Ona görə burda da cavabımızı götürürük. A variant. Növbəti suala baxıram. Acıq tutmaq, açıqlanmaqdır, düzdür? Qəzəblənmək, açıqlanmaq. Gəlir, qəzəblənmə, Gəlir dedik, ayaqları ki, kasanc mənasında idi. Ön şəkilçidir. E, narahat, artıra bilərəm, narahat. Sonra narazı artıra bilərəm, biçarı artıra bilərəm, amma marağa artdırmaq olmur. Hansı tərzdə eyni kök sözlər var? Yersiz gəldi, yerli qaç. İkisində də l-siz şəkilçisi götürürəm. Söz şəkilçilərlə yeni söz yaratmaq olmaz. Oğruçu Azərbaycan dilində belə bir söz yoxdur. Soyğunçu var, odunçu var, dənizçi var, peşə sahibləri. Amma oğruçu yoxdur. Düzgün ayrılmayıbdir. E, deməli, qayğıkeşdə, qayğı, qayğıkeş, qayğı qayğıkeş, qayğıkeşliyin birləşdirmədə bir olublar ki, birləşiblər. Birləşdirmək düzdür. Silah, silahdaş, silahdaşlar düzdür. Amma B bəndində dinləyici, dindən dində yox. Dinlədən dinləyici yaranır. Yəni dinləb döyüb ötürməlidir. Mərhəti söz yarada bilərik, sarı köynə yarada bilərik. Ağ bayraq, geniş sal, uzunaq uşaqlar. Bunlar söz birləşməsi yaradır. Amma sarı köynə bitişik yazılır. Gecələyirlər sözün başağız formadadır. Gecə sözün kökü, gecələr, gecələyir zaman, lər qrammatik. Gecələr də başağız formasıdır. Qar şəkilçi deyil. Sənət sənətkar, səbəb səbəbkar, peşə peşəkar, amma açıqdan aşkar olmaz ki, və sonuncu ıntı şəkilçi deyil. Bağın yağ, yağıntı, qır, qınıntı, ax, axıntı, amma dağdan dağıntı. Dağıntı da ayrı bir şeydir. Dağdan dağıntı necə yana bilər ki? Bu adi bir sözdür. Aydındırmı? Ona görə burda artıq A bəndi oğuldu. Çünki dağıntı da deməli uşağlar dağ sözdür. Dağdan da ayrı bir şeydir, amma dağıntı götürdü başqa bir şeydir, dağlama mənasındadır. Ona görə bu artıq bir sözün formasıdır, şəkilçi deyil.